25-ci il fevran 25-də imamsına keçən gecə erməni silahlı dəstələri Xankəndi şəhərində yerləşdirilmiş keçmiş SSR-nin 366-cı motorlu hərbi alayının köməyi ilə silahsız və köməksiz Xocalı şəhərinə hücum etmişlər və şəhər bir qeyqsan olmuşdur. Xocalı faciəsi əsas soyqırıqdır. Xocalı öldürmüş 613 nəfərdən 106-sı qadın, 62 uşaq, 70 nəfər isə qoca insanlar olmuşlar. Bitirilmişdir. Onlar diri-diri yandırılmış, başları kəsilmiş, üzlərindəki dəri soyulmuş, sürgü ilə hamilə qadınların qanı yarılmışlar. Ermənilər həm də ölülərin meydlərini də təqdir etmişdilər. Azərbaycan xalqı Xocalı faciəsini heç vaxt unutmayacaq. Yoxdur müqid, yoxdur moğlu, gözləmə, dirilə, babət çoroğlu, sən belə deyildin, bəs niyə oldun? Salam unudulmuş Xocalı, salam. Duydur mücrətlərin kədər nələsin, qocanın axırı, bağırtı səsin, qəlbinə doldurub düşmən cüləsi, salam yaranmış Xocalı salam. Mən gözümdə gülələnir yaş. Yadıma düşdükcə o gün, o savaş, qız ana itirdi, qardaşı qardaş. Mən necə kiriyim, susum, Xocalı. Döyən kəsləri yuxudan ayıt, qəlbimdə alışan həsrəti soyut. Qayıt sən yenidən özünə qayıt, bu sevinç qoyulsun bəsim, Xocalı. 26 fevral, Xocalı günü. Yayıldı ərşədə insanın günü. Qərinələr keçə, əsrlər neçə. Tarix bağışlamaz onu vicdana. Saçır bu odlar yurdumuz bizim. Dünyanı hissedir odumuz bizim. Elə bir gücdədir ordumuz bizim. Bu döyüş düşmənə gələcək baha. Ağlama Xocalım, ağlama daha. Əfqabımız, bitsin ahımız, bizə səbir vermə, ey Allahımız. Əsrmə, zarlıdır səcdəgahımız, səni and verirəm o səcdəgaha. Ağlama Xocalım, ağlama daha. Gülümsə əsatlasın düşmənin bağı, biliyən dəhşətdir çəkdiyim ağı. Az qalıb gəlirik oyununa doğru, ümidlə baxıq, özür sabaha. Ağlama Xocalım, ağlama daha. Komandan bir kəlmə dinə, hamımız müntəzir onun əmrinə. Ana dediyimiz vətən naminə, əl qana batan, batmaz günaha. Ağlama Xocalım, ağlama daha. Çəkilir üstündən qara buludlar, sənin əlifin var, inqilabın var. Varsa rütbətsiz, iqid alın var, başqa bir ehtiyac yoxdur izaha. Ağlama Xocalım, ağlama daha. Bir zaman üstündən qara yer əsdi, yer qarı soğurdu, qar yolu kəsdi. Ağlatmaq vaxtıdır, ağlama bəsdi, son qoyub dərdə